Dostlar, bu videoda sizlerle beraber Oyun Budur kanalından Tales oynuyoruz. Bu da bir horror game'dir. Ben tezi açıram, hala hindi açıram yani bu oyunu. Ve Pradolojit birek artık Tales oyununda. Собирайте использовать глаза, чтобы узнать, где находится монстр, избежать встречи с ним. Ha deyir. Gözler haradadırsa, canavarlar da oradadır. Onlardan kaçın deyir. Etrafı gəzirik. Bu, burada nə var? O, ocaq. Ha, yaxşı gedək buradan da. Bu nədir belə? Ha, bir şkaf. İçində kitabları var. Aha. Bir dəqiqə dostlar. Bunu da açalım. Ha, burası açılmadı. Ha, devam edirik. Burada, ha, burada bir şeyler var. Baxın. Baxın, burada bir nəsə bir aha. Bu nədir? Это просто конечное место. Da. Bu bir dnevnik idi dostlar, yəni bir gündəlik idi. Buradan çıxaq. Sıbı olur. Ha, olur. Aha. Bir dənə göz tapdım. Bu nə olduğunu bildim. Ha. Yəni monster buradadır. Hə dostlar, monsteri yerini göstərir. Yenə bir sikke tapdım. Parçaydı yani. Yenə gözlər var. Gözləri tapırıq. The Ace. On продолжал меня быть. Məni axtarır. Aa dostlar. Meşok deyir tabi. Yani kisələr tap. Oo monster gəlir. Qaçaq. Qaçaq monster gəlir. Hemen kaç. Bu oyun belədir dostlar, kaçışdır. Gəlir. Hələ də gəlir. Məni axtarırdı, düz deyir. Sürətlə kaçırıq, sürətlə. Hə dostlar, artıq bura girdik. Mən burada nə tər çıxacağım? Bura ilişdik. Gizlənmək də olmur. Aa, çıxış var. Niyə inəcəyik? Aa, açıldı qapı. Ha dostlar, gözlər topluyuruq. Ha, bu da xəritə. Dostlar. Önümüzə də çıxa bilər bu dəqiqə. Bir şeylər yoxdur. Burada da zaten kisələri toplamaq lazımdır. Onu öyrəndim. Bakın kisənin biri burada dinamik. Bir adam şəkli çıxdı. Bu nədir? Ha, kağız. Ha dostlar. Ha dostlar, artık bu oyunun mahiyetini anladım ben. Yani burada böyle gösterir ki o göze bastığında o ne görürse siz de onu görürsünüz. Yani mesela bundan ibaretti. Bakın burada da bir tane var. Aldık. Mesela için. Kaçak. Bu nədir? Найдите инструмент, чтобы открыть дверь. Ha. Vasitə lazımdır deyir bunu açmağa.
Ha dostlar, artık devam edeyim. Görək burada nə mə? Devam edirik. Mən də hardayım? Buradan içeri girək. Niye açıl? Oha. Üstündə el de var dostlar. Baxın. Açılmadı ama. Qapı. Oha. Hara geldik? Vay. Buranı değmeye indi. Bu ne? Burada hiç ne yoktu? Apteşkanı götürək. Işıkları yandırdım. Ama harap imiş. Burası açılmır. Burada rəflər var. Baxın. Printerin altında. Printer mənim üçün göz çıxartdı. Hə, hələ oralarda da iş. Bu kisələr nə işə yaradı mı bilmirəm. Vay, gəlir, sən gəlir. Qaç, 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 qaç. Ha, kaçırıq. Açtık dostlar. Burası kapalı deriz. Bağlı da açılmır. Şirofa. Yani bu nedir? 2. Ne maraqlı evdir bu. Ha dostlar. Bu nedir böyle? Oo. Ne reklam gelir dostlar. Ha dostlar. Bu reklam neydi? Ha, reklam için bir şey yani. Bu nedir böyle? Bir ev. Oyuncaklı zattı. Bu nedir? Ha, içinde at olan bir kutuda. Kapısı bağlıdır buranın. Bura açılır mı? Bura açılmadı. Şahide ya burada. Gedek gedek indi nerede ya? Mən olduğum noktanı göstermir. Bu pis oldu. Aşağı düşecek.
Ne oldu bu? Sağ buradan. Saatimiz var. Ha, buranı açsak burada bir giriş yeri. Ha, burada bir göz var. Buraya giriş yoktur. Tamam eyleyek dostlar. Tamam. Zaten bunun altından geçerken o gelir. Yoksa yok. Oha. Ha dostlar, artık oyunumuzun da sonuna geldik. Gördüğünüz gibi. Çok maraqlıydı hakikaten. Beğendim yani. Sağ olun dostlar. Özünüze yaxşı baxın. Oyun Blog kanalına da abone olmağı, videolara like atmağı unutmayın.